Azərbaycan polisinin yaradılmasından 104 il ötür. 104 il əvvəl müstəqil Azərbaycan dövləti öz polis qüvvələrini təsis edib. 1998-ci ildə isə Azərbaycanın ümummilli lideri Heydər Əliyevin fərmanı ilə iyulun 2-si polis günü elan edilir. Azərbaycan dünyada sabitlik adası kimi tanınır. Bunu təkcə biz demirik. Bu fakt müxtəlif beynəlxalq hesabatlarda da dəfələrlə təsdiqlənib. Təbii ki, sabitliyin memarı Ali Başkomandan İlham Əliyev, əsas icraçılarından biri isə Daxil İşlər Nazirliyi və onun peşəkar şəxsi heyətidir. Bugün mütəşəkkil cinayətkarlığa, narkotik vasitə və odlu silah sursatın qanunsuz dövriyyəsinə, insan alverinə, saxta pul hazırlanmasına, kiber cinayətkarlığa və s. hüquqa zidd əməllərə qarşı yorulmadan əzmlə mübarizə aparılır. Azərbaycan polisi cəmiyyətin hər bir üzvünün güvənc yeri, əminliklə arxalandığı bir istehkamdır. Daxil İşlər Nazirliyinin 102 zəng mərkəzinə hər gün minlərlə zəh daxil olur. Zəhlərin bir qismi cinayət və hadisələrlə bağlıdır. Salam, 102 xidmətə kiçik serjant Məmmədova, buyurun, eşidirəm sizi. Harada o hadisə? Azadlıq prospektində yaxınlığında nə var yanınızda? Hansı avtomobillərdir? İdarə etdiyiniz avtomobilin marka və dövlət qeydiyyat nişanı zəhmət olmasa? Amma polisə aid olmayan mövzularla da bağlı zənglər gəlir. Zəng mərkəzinin peşəkar kollektivi bu zənglərə də cavablandırır, aidiyyatı üzrə yönləndirir və ən əsası zəng müəllifini narazı yola salmır. Vətəndaş məmnunluğunu təmin etmək məqsədi ilə ölkə başçısının tapşırığına əsasən Daxil İşlər Nazirliyinin rəhbərliyi tərəfindən şəhər və rayonlarda mütəmadi olaraq qəbullar keçirilir. Vətəndaşların polis orqanlarının fəaliyyəti ilə bağlı müraciətləri dinlənilir, problemlərin operativ şəkildə həlli üçün konkret tapşırıqlar verilir. Bugün havada, quruda və suda cinayətkarlığın qarşısını almağa tam hazır ən yeni texniki avadanlıqlar, silah, xüsusi mühafizə və kommunikasiya qurğuları ilə təsis olunan, mütəmadi olaraq təlimlərdən keçən peşəkar polis əməkdaşları var. Daxil İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsinin əməkdaşları Azərbaycan ərazisində su səthində baş verə bilən hər hansı təxribatın, cinayət hadisəsinin, qanunsuz balıq ovunun və su sahəsinin çirklənməsinin, qanunsuz ov aparılmasının qarşısının alınmasında sayıqlıqlarını bir anda olsun itirmirlər. Tək Azərbaycanda yox, bütün dünyada bəşəri bəlaya çevrilmiş narkotik vasitələrin qanunsuz dövriyyəsinə, gənclərin narkotiklərə urcaq edilməsinə qarşı mübarizədə polisin rolu müstəsnadır. Təkcə bu ilin 5 ay ərzində daxili işlər orqanlarının həyata keçirdiyi kompleks tədbirlər nəticəsində ölkə ərazisində qeyri-legal dövriyyədən 1 ton 571 kiloqram narkotik vasitə və 191,5 kiloqram psixotrop maddə çıxarılıb. Eyni zamanda 97 nəfərdən ibarət 33 cinayətkar qrup və dəstə zərərsizləşdirilib. Narkotiklərlə əlaqədar bütövlükdə 4783, o cümlədən satışı ilə bağlı 1713 cinayət faktı aşkarlanıb. Bu növ cinayətlərə görə 2990 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Azərbaycan Respublikasının Daxil İşlər Nazirliyi 50-yə yaxın ölkənin polis strukturları ilə işgüzar münasibətlər yaradıb. Son illər ərzində polis əməkdaşları müxtəlif ölkələrdə keçirilən təlim və treninglərdə öz peşəkarlıqlarını və ixtisaslarını artırır, digər ölkələrin hüquq mühafizə orqanlarının təcrübəsini öyrənir, ən müasir texnologiyaları uğurla tətbiq edir və dünyanın 144 ölkəsi arasında polis orqanlarının etibarlılığı və mütəşəkkil cinayətkarlıq göstəriciləri üzrə öndə gedən yerlərdən birini tutur. Son illərdə Daxil İşlər Nazirliyinin ayrılmaz tərkib hissəsi olan daxili qoşunların fəaliyyətində də böyük irəliləyiş və inkişaf öz əksini tapıb. Ölkə rəhbərliyinin qayğısı ilə əhatə olunan hərbi qulluqçuların kazarma məişət şəraiti, qidalanması, sağlamlıq durumu yaxşılaşır, silah sursat təminatı, avtomobil və zirehli texnika parkı yenilənir. Bütün bunların nəticəsidir ki, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında möhtəşəm qələbə ilə nəticələnən 44 günlük vətən müharibəsində daxili qoşunların hərbi qulluqçuları da ön cəbhədə iştirak edərək mərdlik, qəhrəmanlıq, vətənpərvərlik nümunələri göstərdilər.
Vətən müharibəsində daxili qoşunların xüsusi təyinatları vahid komandanlıq altında Azərbaycanın haqq işinin müdafiəsində fəal iştirak etdilər. Nəticədə daxili qoşunların şəxsiyyətindən 66 nəfər şəhid oldu, 346 hərbi qulluqçu yaralandı, 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görüldü. Son illərdə Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin daxili qoşunların Sabunçu, eləcə də Ağstafa və Ağzabədi rayonlarında yeni inşa olunan en sayılı hərbi hissələrinin açılışında iştirak etməsi, eləcə də hər il polis günü ərəfəsində onlarla əməkdaşı dövlət mükafatlarına layiq görməsi və bütün şəxsi heyəti təbrik etməsi bir daha ölkə rəhbərinin daxili işlər orqanlarına göstərdiyi xüsusi diqqət və qayğının əyani təzahürüdür. Peşəkar kadrların hazırlanmasında önəmli rolu xüsusi təyinatlı ali təhsil məsələləri oynayır. Kursantlar insanların həyatını, sağlamlığını, hüquqlarını qorumağı və bu məsuliyyəti layiqincə daşımağı öyrənirlər. Heyətin bilik və dünya görüşü ilə yanaşı fiziki hazırlığının yüksəldilməsinə də böyük önəm verilir. Xidmətə başlayan hər bir polis əməkdaşı təhlükəsizliyimizin keşiyində əminliklə dayanmağı bacarır. Daxili işlər orqanlarında xidmət etmək arzusunda olan gənclər üçün də münbit şərait yaradılıb. Mütəmadi olaraq Nazirliyin rəhbərliyinin iştirakı ilə paytaxt və bölgələrdə sıra baxışlar keçirilir. Burada dünya görüşlü, texnologiyaların sirlərinə bələd, vətənpərvər, müstəqilliyimizi, milli maraqlarımızı uzaq tutan gənclər ədalət prinsipləri əsasında daxili işlər orqanlarında xidmətə qəbul olunurlar. Bu seçimdə vətən müharibəsi iştirakçılarına xüsusi önəm verilir. Azərbaycan polisi bütün dünyanı zəngilə alan COVID-19 pandemiyasının yayılması ilə mübarizədən də üzüağ və almaçıq çıxa bildi. Pandemiya dövründə elan edilən xüsusi karantin rejimi günlərində digər sahələrdə çalışanlarla yanaşı, ön cəbhədə dayanan polislərimiz öz səhətlərini təhlükəyə ataraq vətəndaşlarımızın virusa yoluxma riskini azaltmaq üçün çalışdılar. Karantin günlərində çətin vəziyyətdə olan insanlara, az təminatlı ailələrə yardım əl uzatdılar və evlərimizə qədər gələnlər sırasında Azərbaycan polisi də var idi. Azərbaycan polisi 1-ci Qarabağ savaşında olduğu kimi 44 günlük vətən müharibəsi zamanı da torpaqlarımızın azad olunması işində Ali Başkomandan İlham Əliyevin əmrində xalqın isə hər bir nümayəndəsinin yanında oldu. Müharibə dövründə tətbiq edilən komendant saati günlərində polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən Bakı şəhəri ilə yanaşı, cəbhəyanı bölgələrdə ictimai əsayiş 24 saat tam təmin edildi. Uzun illər azad olunacağını gözləyən torpaqlarımızda bugün polis əməkdaşları hərbi qulluqçularımızla birlikdə asayişi qoruyur, düşmən təxribatlarının qarşısını almaq üçün ayıq-sayıq xidmət aparır. Azad edilən şəhər, rayon, qəsəbə və kəndlərimizdə təhlükəsizliyin, həmçinin ictimai asayişin qorunub saxlanmasına görə birbaşa məsuliyyəti Azərbaycan polisi daşıyır. İsa bulağından su içən polis də Şuşanı hər gün ziyarət edən yüzlərlə vətəndaşın təhlükəsizliyini təmin edən asayiş keşikçiləri də daim ayıq-sayıqdır. Azərbaycanın mədəniyyət incisi Şuşada ictimai əsasın təmin olunmasına polis əməkdaşları ilə yanaşı daxili qoşunların hərbi qulluqçuları da cəlb edilib. Şuşaya gələrkən vətəndaşlarımızı polis əməkdaşları və hərbi qulluqçular qarşılayır. Azad edilmiş torpaqlara böyük qayıdışın tərkib hissəsi var. Yerli sakinlərin Dədəbaba yurtlarından təməlli qayıdışına hazırlıq məqsədi qatlayan fermerlərin Kəlbəcər və Laçın yaylaqlarına köpünün də təhlükəsizliyini polis əməkdaşları təmin edir. Bir neçə ay ərzində füsunkar yaylaqlarımızda qoyunçuluq, arıcılıqla məşğul olan fermerlərimizin özlərinin həyatı, əmlaklarının təhlükəsizliyi daxili işlər orqanları əməkdaşları tərəfindən qorunur. Azərbaycan polisinin beynəlxalq tədbirlər zamanı təhlükəsizliyi təmin etmək sayəsində əldə etdiyi təcrübə və uğurlardan artıq dünyanın digər aparıcı dövlətləri də yararlanır. Ölkədə təşkil edilən beynəlxalq tədbirlər zamanı həm oyunların keçirildiyi məkanlara tamaşaçıların rahat gediş-gəlişini təmin etmək, həm də digər ərazilərdə sürücü və piyadaların mənzil başına təhlükəsiz saxmaları, nəqliyyatın fasiləsiz hərəkətinin təmin edilməsi məqsədi ilə polislərimiz daim gücləndirilmiş rejimdə xidmətlərini davam edir.
Ölkəmizdə hökm sürən ictimai, siyasi sabitliyə görə Azərbaycan polisinə minnətdar olan hər bir vətəndaşımız inanır ki, daxili işlər orqanları Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin müzəffər Ali Başkomandanı İlham Əliyevin ölkəmizin davamlı inkişafı istiqamətində atdığı addımlara, vətəndaşlarımızın təhlükəsizliyi üçün görülən tədbirlərə layiqli töhfələr verməkdə davam edəcək. 104 yaşın mübarək Azərbaycan polisi.